16. il mayın 28-də qədim Azərbaycan torpağı olan İrəvan xanlığının ərazisində yerləşən Ermənistan Respublikasının paytaxtı İrəvan şəhərində bu ölkənin milli qəhrəmanı Qarigin Njdənin abidəsinin açılışı oldu. Mərasimdə Ermənistanın prezidenti Serj Sarkisyan şəxsən iştirak edirdi. Qarigin Njdə və onun yaratdığı ideologiya Sarkisyanın rəhbərlik etdiyi Ermənistanın Respublika Partiyasının əsas sütunudur. Ermənistanın özündə bu şəxsə münasibət bir mənalı deyil. Banda başçısı, terrorcu, vəhşi, hərbi cinayətkar, faşist və Hitlerin əsas silahdaşlarından biri. Hər addımı günahsız insanların qanına bulaşmış belə bir dırnaqarası adamın xatirəsini Ermənistan rəhbərliyi əbədiləşdirir və faşistə ucaltdığı heykəli açıq şəkildə müdafiə edir. Bunun bir səbəbi var. Njdə və Ermənistanın indiki rəhbərliyi, konkret olaraq Serj Sarkisyan, eyni əqidənin, eyni prinsiplərin daşıyıcılarıdır. Njdə də, Sarkisyan da faşistlərdir. Qarigin Yegişeviç Ter Arutyunyan, yaxud Qarigin Njdə, 1886-cı ildə İrəvan quberniyasının Naxçıvan qəzasının Güznüt kəndində doğulub. 1902-ci ildə Peterburq Universitetinə daxil olub, 4-cü ildə oranı tərk edib. 1906-cı ildə o, Bolqarıstanın paytaxtı Sofiyada terrorçular hazırlayan məktəb oxuyub. Məktəbi bitirəndən sonra Njdə Qafqaza qayıdaraq dinc Azərbaycanlıların qətliamlarında iştirak edən Murad Sebastasinin bandasına qoşulub. Rəsmi şəkildə terroru əsas mübarizə metodu seçən Daşnaqüstün partiyasının üzvü olub. 1909-cu ildə Çar hakimiyyəti Rusiya İmperiyasının yüksək və orta Çinli məmurlarına qarşı qanlı aksiyalarda əli olan 163 daşnaqı, o cümlədən Qarigin Njdəni həbs edib. 3 il həbsxanada keçirdikdən sonra o, Bolqarıstana köçüb. 1912-ci ilin sentyabrında 1-ci Balkan müharibəsi başlayanda Njdə Bolqar ordusuna yazılıb. Həmin ilin noyabrında az sayılı bandaya başçılıq edən Njdə, Osmanlı türklərinin nəzarətində olan və türk dilli əhalinin yaşadığı Məhrəmli kəndinə soxulub. Bir neçə saat ərzində onun rəhbərliyi altında yüzlərlə günahsız və silahsız insan öldürülüb. Balkanlarda törətdiyi qətliamlarla məşhurlaşan Njdə, 1-ci Dünya Müharibəsi zamanı Rusiya ordusunun sıralarında da döyüşüb. O, digər tanınmış erməni terrorçusu və daşnaqı General Dro ləqəbli Drastamat Kanayanın komandanlıq etdiyi bandada komandir müavini vəzifəsinə təyin olunub. Dro Rusiya İmperiyasının məmurlarına, o cümlədən Bakının qubernatoru Nakaşidzeyə qarşı terror aktları törətməklə məşhurlaşmışdı. 1-ci Dünya Müharibəsində Rusiya və Osmanlı arasında hərbi əməliyyatlar gedişində yaradılan erməni silahlı dəstələri Anadolu'da və Cənubi Azərbaycanda dinc Azərbaycanlıları soyqırımına məruz qoyublar. Rusiyada 1917-ci il inqilabından sonra Qafqaz cəbhəsi dağıldıqda erməni terror dəstələri, o cümlədən Qarigin Njdə, Cənubi Qafqaza gəliblər. Bu dəfə kütləvi qırğınlar İrəvan quberniyasında, Borçalıda və Zəngəzurda törədilib. 1918-ci ilin may ayının 28-də müstəqilliyini bəyan edən Azərbaycan Xalq Cümhuriyyəti ərazi iddialarından əl çəkmək ümidi ilə ermənilərə qədim Azərbaycan şəhəri İrəvanda daxil olmaqla ümumi sahəsi 9,5000 kvadrat kilometr olan ərazini güzəştə gedib. Mayın 29-da erməni daşnaqları özlərinin müstəqil Ermənistan dövlətini elan ediblər. Lakin bir çox digər ərazilər kimi Zəngəzur Ermənistan adlı dövlətin tərkibinə daxil deyildi. Daşnaq hökuməti bu problemin asan həll yolunu seçib. Zəngəzurda yaşayan dinc Azərbaycanlıları soyqırımına məruz qoyaraq həmin torpaqlara yiyələnməli. Silahlı erməni bandaları Azərbaycanlıların yaşadıqları Vedibasar, hazırki Vanadzor, o zaman isə Qara Kilsə bölgələrində soyqırımlar törədiblər. 1919-cu ilin sentyabrında kapitan rütbəli Njdə etnik təmizləmələri həyata keçirmək üçün Zəngəzura göndərilib.
Həmin ilin dekabrında Zengezur mahalının 32 kəndinin Azərbaycanlı əhalisi erməni daşnaqlarının özbaşınalığına etiraz etsə də, Nijdə və onun silahlı dəstələri həmin insanları sonuncusuna qədər vəhşicəsinə öldürüblər. Nijdənin rəhbərliyi ilə Zengezur mahalında minlərlə dinc insan qətliyama məruz qalıb, qaçqın vəziyyətinə düşüb və beləliklə o, Zengezurun azərbaycanlılardan təmizlənməsinə bilavasitə başçılıq edib. 1920-ci ildə Zengezur torpaqlarında süni yaradılmış dırnaqarası Muxtar Sünik Respublikasının faktiki rəhbəri Qaregin Nijdə özünü Sparapet, yəni baş komandan elan edib. Onun başçılıq etdiyi cinayətkar dəstələr Naxçıvan və Qarabağ kəndlərini çoxsaylı basqınlara məruz qoyub. Sparapet Bolşevik hökumətinə qarşı açıq müharibə elan etsə də məğlubiyyətə uğrayaraq xaricə qaçıb. 1932-ci ildə Safiyada Nijdə Zigakranizm, Qələbənin Rəhni kimi adlı ilk nəzəriyyəsi ilə çıxış edərək erməni gəncliyinə və ziyalılarına açıq şəkildə irqçi və qatı radikal çağırışlar ünvanladı. Mono etnikliyi və irqçiliyi təbliğ edən Nijdənin Milli Ruhun Əbədi Silahı adlı inşasında yazılır. Ermənistanın erməniləşdirilməsi vacibdir. Bizim xalqın, yəni ermənilərin ən qüdrətli silahı həmişə ruh olub. Ruh adamı olmaq, irqin elçisi olmaq deməkdir. Erməni xalqını və ölkəsini yalnız və yalnız belə insana etibar etmək olar. O, nümunə kimi Adolf Hitleri göstərir və ona olan məhəbbətini gizlətmirdi. Həmin gün cəbhədən qayıtmış yaralı Yefreyter Almaniyanın taleyinə görə məsuliyyəti öz üzərinə götürəndə xalqlar arasında münasibətlər dəyişdi. Məğlub olan müharibə elan etmədən qalibə çevrildi. Almaniyanın tarixində bu ölkənin rəhbəri cəmi bir dəfə Yefreyter olub. Adolf Hitler. Hitler bütünə pərəstiş ona gətirib çıxardı ki, Qaregin Nijdə Führerin arilik və ari irqi haqqında xəstə təxəyyüllərini mənimsədi. Ariliyə, kişiliyə etiqad edən xalq adlı əsərində Qaregin Nijdə bunları vurğuluyurdu. Qorxaq, ari olmayan erməninin vətənpərvərliyi köməksiz və şübhəlidir. Arilik, kişilik, sənin nəslinin etiqad edəcəyi din budur, gənc erməni. Kişi ol. Ari kişiliyinə inan, əgər sən öz xalqının sabahda yaşamasını istəyirsənsə, ermənilər bu cür olmalıdır. Adolf Hitler isə yazırdı, bugün hamımızın şahidi olduğumuz bütün bəşər mədəniyyəti, bütün incəsənət, elm və texnikanın nailiyyətləri ari yaradıcılığının bəhrələridir. Mühüm arayış. Arilik 19-cu əsrin ortalarında irqçilik nəzəriyyəsinin müəllifləri tərəfindən irəli sürülmüş və Alman milliyyətçi sosialistlərinin geniş istifadə etdikləri qeyri-elmi termindir. Əlavə şərhə ehtiyac yoxdur. Əsrin 30-cu illərində hakimiyyətə gəldikdən sonra Hitler özünün xəstə antisemit fikirlərini yaymağa və bu planlarının gerçəkləşməsində ermənilərdən istifadə etməyə başladı. Ermənilər öz nəşirləri, radio verilişləri və görüşləri vasitəsilə nasistlərin yəhudilərə qarşı hücumlarını dəstəkləyir və alqışlayırdılar. Hitlerin işğal olunmuş ərazilər üzrə gələcək naziri Alfred Rosenberg bəyan edirdi ki, ermənilər ari irqinləndilər və onları nasistlərlə bir liqada yerləşdirmək şərəfdir. Hitlerin xarici siyasətində də ermənilər ən çirkin rolu oynayırdılar. Onun SSRİ ərazilərini işğal etmək planları ermənilərə özlərinin dırnaqarası Böyük Ermənistan xülyasını reallaşdırmağa imkan verirdi. Nijdənin Sigakranizm faşist ideologiyasını təbliğ edən Ayrenik qəzeti 19 avqust 1936-cı il tarixli nömrəsində yazırdı. Bəzən dərin köklər buraxmış, xroniki xəstəliyə çevrilmiş bu zəhərli elementlərin, yəni yəhudilərin kökünü kəsmək çətin olur və xalq, yəni faşistlər üçün
zərurət yarandıqda onları qeyri-adi üsulla məhv etmək cəhdləri inqilabi cəhdlər kimi dəyərləndirilir. Cərrahiyyə əməliyyatı zamanı qanaxma təbiidir. Belə şəraitdə diktatura xilaskar rolundadır. 20-ci əsrin 30-cu illərində Amerika Birləşmiş Ştatlarında radikal, ultra-sağ təmayüllü Segakranütün adlı faşist təşkilatı yaradan NJD Almaniyaya köçdü. Birləşmiş Ştatların Mərkəzi Kəşfiyyat İdarəsinin sənədlərinə əsasən 1 sentyabr 1945-ci il tarixli Armenian Mirror Spectator adlı erməni dilli həftəlik jurnalda bir alman sənədinin orijinalı nəşr edildi. Həmin sənədə görə Daşnak liderləri Artaşes Abigyan, müavini Abram Fulxandanyan, Artur Bagdasaryan, David Davidxanyan, Vagan Papazyan, Dro Kanayan və Dertov Masyandan, həmçinin Segakronun yaradıcısı Qaragin Nijdedan ibarət Erməni Milli Şurası Sovet Ermənistanının Almanya müstəmləkəsinə çevrilməsi ilə bağlı işğal olunmuş ərazilər üzrə nazir Alfred Rosenberg'ə müraciət edib. Hitler Almaniyasına yerləşən ermənilər Ari irqindən olan qaçqın statusu alırdılar. Onlar erməni generalı Nijdenin yaratdığı Segakranütün irqçi təşkilatı vasitəsilə Hitlerin SS və digər elit nazist silahlı qüvvələrinə axışırdılar. 1942-ci ildə erməni generalları Drastamat Kanayan və Qarigin Nijdə Wehrmacht'ın tərkibində erməni legionu formalaşdırmağa başladılar. Nijdə nazistlərin həbs düşərgələrindən erməni mənşəli hərbi əsirlərin azad olunması və onların legiona cəlb edilməsində şəxsən iştirak edirdi. 20 minlik erməni legionu Hitler Almaniyasının SS, SD, Einsatzgruppen elit nazist dəstələrinin tərkibində Kırım Yarımadasının və Şimali Qafqazın işğalında xüsusi fəallıq göstərib. Legiona daxil olan erməni batalyonları işğal olunmuş ərazilərdə daxili təhlükəsizliyi təmin edən polis bölmələri kimi nazistlərə xidmət göstərib. Onların əsas vəzifələrindən biri də yahudiləri və digər arzu olunmaz elementləri xüsusi həbs düşərgələrini toplamaq, ölüm marşları təşkil etmək idi. Tarixi arayış. Ölüm marşı bir qrup insanın, məhbus yaxud hərbi əsirin piyada yürüşünə məcbur edilməsidir. Bu zaman yürüşə məcbur edilənlərin bir qismi məsafənin uzunluğuna, hava şəraitinə, acılığa, nəhayət mühafizəçilərin qəddarlığına dözə bilmədiyindən həlak olur. Ensiklopedik məlumatlara görə 2-ci Dünya Müharibəsi zamanı ölüm marşlarında 240 mindən çox insan həlak olub ki, bunların da əksəriyyəti yəhudilər və ruslar idi. Qaregin NJD nazistlərin təbliğat naziri Gebbels'in əsas ruporlarından biri idi. O, faşistlərin yaratdığı Erməni Milli Şurasının mətbu orqanı olan Azad Ayastan, yəni Azad Ermənistan adlı qəzetin baş redaktorunun müavini idi. NJD Berlində yerləşən nazistlərin erməni dilli radio yayımları vasitəsilə antisemit və irqçi çıxışlar edirdi. Hitlerin məğlub olacağını anlayaraq, Qaregin NJD 1944-cü ildə siyasi istiqamətini yenidən dəyişdi. Faşistlərdən dönərək kommunistlərə üz tutan NJD, SSR-nin rəhbəri Stalinə məktub yazaraq özünə və törətdiyi cinayət əməllərinə bəraət qazandırmağa çalışdı. Həmin məktubda o, özünün silahdaşı, erməni terrorçusu dronu xəyanətkar və cinayətkar adlandırırdı. Baxmayaraq ki, hər ikisinin əli eyni dərəcədə günahsız insanların qanına bulanmışdı. Sovet rəhbərliyi bunlara inanmayaraq, NJD-ni 25 il müddətinə azadlıqdan məhrum etdi. Həbsdə olduğu müddətdə NJD-nin üzünə dayanan digər ermənilər bir sıra maraqlı faktların üstünü açdı. Məsələn, məlum oldu ki, Qaregin NJD erməniləri Hitlerin ordusuna cəlb etmək üçün onların Almanya uğrunda mübarizəsini Ermənistan uğrunda mübarizəyə bərabər tuturmuş. Faşist NJD həbsxanada öldü. Lakin onun ultrasağ, radikal, qeyri-insani,
sülh anlayışıyla heç bir əlaqəsi olmayan ideyaları Ermənistanın hazırki hakimiyyətinin siyasətində öz davamını tapdı. Cəmi iki fakta diqqət yetirmək kifayətdir. Ermənistanın erməniləşdirilməsi üçün bu ölkədən 100 minlərlə Azərbaycanlı deportasiyaya məruz qaldı. Bugün Ermənistan dünyada demək olar ki 100% monoetnik əhalisi olan yeganə ölkədir. Nijdə tövsiyə edirdi. Heç vaxt süniksiz və arçaqsız. Bu qüdrətli coğrafi sütun olmadan bizim vahid vətən mövcud ola bilməz. Sünik Azərbaycanın tarixi Zəngəzur torpaqları, Artax isə hazırda Serj Sarkisyanın silahlı qüvvələrinin işğalı altında olan Azərbaycana məxsus Qarabağdır. Beləliklə, Ermənistanın təcavüzü nəticəsində davam edən Azərbaycan torpaqlarının işğalı sadəcə siyasi avantüra deyil. Faşist, Qaregin Nijdənin ideya və vəsiyyətlərinin həyata keçirilməsinin bariz nümunəsidir. Lakin müasir dünyanın formatı sülh, mehriban qonşuluq, əməkdaşlıq və dözünlülük prinsiplərini söykənir. Bu dünya faşizmi və onun bütün təzahürlərini bir mənalı rədd edir. Müasir dünya radikallığın, dözümsüzlüyün bütün formalarından uzaqlaşdığı bir vaxtda Ermənistanda əksinə, nasizm dəyərlərinin daşıyıcısını və beləliklə faşizmi abidə ilə əbədiləşdirdilər. Uşaqlarımızın üzündən gülüşün əskik olmaması, sabahların xoş müjdələrlə açılması, insanların həmişə insan qalmaları və əlbəttə ki, torpaqların qana bulanmaması üçün dünya qeyri-insanlığın, faşizmin bu çağırışına layiqli cavab verməlidir. Bir dəfə insanlıq faşizmin gəldiyini görmədi, yaxud görmək istəmədi. Buna görə biz 50 milyondan çox günahsız insanı qurban verdik. Növbəti belə səhv bəşəriyyətə ölümcül zərbədir. Faşistin xatirəsini yalnız faşist əbədiləşdirər. Faşistdə yalnız faşist heykəl ucalda bilərdi. Qaregin Nijdə və Serj Sarkisyan eyni düşüncənin, eyni dünya görüşünün, eyni prinsiplərin sahibləridir. Onlar ikisi də qatillərdir. Məntiqlə düşünən beyinlər bunu anlasa da, dünya faşistin xatirəsinin əbədiləşdirilməsinə sakitcə tamaşa edir. Bugün faşistin abidəsi önünə gül qoymağa məcbur edilən erməni uşaqları sabah dünyanın istənilən yerində günahsız insanları qanına qəltan edən terrorçular kimi böyüyəcəklər. Dünya isə hələ də susur.